Aylıq iş vaxtı normasını işləmiş və əmək funksiyasını yerinə yetirmiş işçilərin aylıq əmək haqqı 2023-cü ilin yanvarın 1-dən etibarən 345 manatdan aşağı ola bilməz. Bununla bağlı işə götürənlərə müraciət olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti işə götürənlərə xəbərdarlıq edir. Bu il yanvarın 1-nədək 345 manatlıq minimum əmək haqqından aşağı əmək haqqı qeyd edilən əmək müqavilələrinə qanunvericiliyin tələblərinə uyğun olaraq dəyişiklik olunmalıdır. Bununla bağlı müvafiq əmək müqaviləsi bildirişi əmək və məşğulluq alt sisteminə daxil edilməlidir. Əks halda İnzibati Xətalar Məcəlləsinin 192.3-cü maddəsinə əsasən işçiyə minimum aylıq əmək haqqından aşağı məbləğdə əmək haqqı verənlər inzibati məsuliyyətə cəlb olunur. Sahibkarlarımıza bildirmək istərdim ki, 1 yanvar 2023-cü tarixdən artıq bu məbləğdən aşağı əmək haqqı ödənilməsi qanunla qadağandır. Yeni bağlanmış müqavilələrdə də bu həddi gözləmələrini məsləhət bilirəm, tövsiyə edirəm. Çünki bundan aşağı rəqəmlərdə əmək müqaviləsi bağlanarsa və əmək haqqı ödənilərsə, qanunverici uyğun olaraq cərimələnə bilərlər. Nazirliyin əmək və məşğulluq alt sistemi vasitəsilə bu sahəyə mütəmadi nəzarət olunur. Bağlanmış əmək müqavilələri, eləcə də müqavilələrə dəyişiklik edilməsi və ya xitam verilməsi barədə bütün məlumatlar da həmin alt sistemdə öz əksini tapır. Bu alt sistem iş yerlərində bağlanmış əmək müqavilələri üzrə müəyyən edilmiş bütün əmək haqları üzrə məlumatları real vaxt rejimində izləməyə imkan verir. Əli Rızayev, Könül Məmmədova, İqtisadiyyat xəbərləri. İşğaldan azad edilən